Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Günel Məhərrəmovadan xəbər var. Müğənni Buzovnada yerləşən həyət evindən, oğlu ilə olan qarlı pozlarını sosial media hesabından sevənləri ilə paylaşdı. Müğənni fotolarını paylaşaraq bu şərhi yazdı. Bugün bağımızda qarın dadını çıxardıq. Soyuq şaxta olsa da, qarlı havada bir başqa abu hava vardı. İstirahətimiz gözəl keçdi. Sözü gedən fotoları sizlərə təqdim edirik. Buyurun, izləyin.